İlk olaraq elə qarşısında dayandığımız bu tibb müəssisəsindən başlayım. Buranı təsadüfən seçməmişəm. Mərhum xalq şairi Vaqif Səmədoğlu 2 il fasilələrlə burada müalicə olunub. Bədxasəli şişdən əziyyət çəkən şairin müalicəsi Azərbaycan dövlətinin himayəsi altında İsrailin məhz bu müasir və dünyada kifayət qədər tanınan tibb müəssisəsində aparılıb. İsrailli mütəxəssislər bu ağır xəstəliyə çarə tapmasalar da şairin ömrünü bir müddət uzatmağa müvəffəq olmuşdular. İsraildə ümumiyyətlə tibb məsələlərinə çəkiliş aparılmasına icazə verilmir. Bu da səbəbsiz deyil. Çünki pasientlərin hüquqlarının qorunmasına çox ciddi riayət olunur. Amma biz Space TV olaraq müraciət elədik və bizim müraciətə xüsusi olaraq müsbət cavab verildi və gördüyünüz kimi mən pasientlər üçün nəzərdə tutulan paltarı geyinmişəm və bu tibb müəssisəsində çəkilişlər və müsahibə götürməyə başlamışam. Bizi xoş tibbi personal və kifayət qədər ciddi iş qrafiki olan baş həkim qarşıladı. Əvvəlcədən razılaşdıq, pasientlərin üzlərini çəkməyəcək. Bu daha çox tibb müəssisəsinin özü üçün vacibdir. Çünki çəkilişə razı olmayan pasient sabah məhz tibb müəssisəsini məhkəməyə verə bilər. Beləliklə, biz bu müasir tibb ocağında bizim çəkilişimiz üçün xüsusi olaraq ayrılan otaqları çəkməyə başladıq. 7 mərtəbədən ibarət bu xəstəxanada hər cürə xəstəliklər müalicə olunur. Dəri xəstəliklərdən tutmuş, ağır onkoloji xəstəliklərə dək. Daha çox onkoloji, ortopedik, kardiohirurgiya, uşaq onkologiyası. Biz bu xəstəliklərin müalicəsi üzrə artıq uzun illərdir ixtisaslaşmışıq. Gemo-onkologiya, sümük iliyinin köçürülməsi kimi ağır əməliyyatlar bizim mütəxəssislər tərəfindən müasir üsullarla həyata keçirilir. Burada onlara ən müasir avadanlıqlarla diaqnoz qoyub dəqiq müalicə kursu yazılır. Xəstələrin bu müəssisədən razı getməsinə xüsusi önəm verilir. Biz apardığımız müayinələrlə düzgün, savadlı olan müalicə yolunu pasientlərə tövsiyə edirik. Mütəxəssislərimiz İsraildə təhsil alandan sonra digər xarici ölkələrdə də staj keçirlər. Onlar mükəmməl biliyə yiyələndikdən sonra bizim tibb müəssisələrinə götürülürlər. Tibb müəssisəsinin rəhbəri Qalib Barda deyir ki, buraya müalicə üçün gələn pasientlərə digər xidmətlər də paket halında təklif olunur. Misal üçün, xəstənin hava limanında qarşılanıb otelə və ya xəstəxanaya çatdırılması, hətta otelin bron edilməsinə dək. Əlbəttə, buradakı müalicə heç də ucuz deyil. Misal üçün, bel fəqərəsində əməliyyat 25-27 min dollar civarındadır. Onkoloji xəstəliklərin müalicəsinə ödəniləcək vəsait isə 40 min dollardan başlayır. Biz pasientə məhz onun üçün zərurlu olan müalicə üçün məbləği deməmişdən əvvəl onun gətirdiyi sənədləri ciddi araşdırırıq. Çalışırıq ki, ona ən dəqiq hesablanmış maliyyəni deyək. O müalicəyə yetməmişdən əvvəl artıq müalicəyə nə qədər pul xərcləyəcəyini bilsin. Yəni, o 100% əmin olur ki, məhz müalicədən əvvəl ona deyilən məbləğdən artıq vəsait ödəməyəcək. İsraildəki tibb müəssisələrinə daha çox Rusiya və keçmiş Sovet ölkələrindən müraciət edirlər. Onlar arasında azərbaycanlılar da az deyir. Azərbaycanlılar əsasən onkoloji xəstəliklərin müalicəsi üçün müraciət edirlər. Ümumilikdə bir il ərzində bütün dünyadan 8 mindən çox şəxs müalicə olunmaq üçün İsrailə gəlir.